Milli Olimpiya Komitəsindən, elə Milli Olimpiya Komitəsinin və Lider Televiziyasının birgə layihəsi olan Zəfər Günləri proqramımız davam edir. Biz sizə söz vermişdik. İndi qəhrəmanlarımızı, mükafatçılarımızı sizinlə yaxından tanış edəcək. Biz indi konferans zalına bağlanırıq. Həmkarım Elnur Niftəli bizimlə birbaşa bağlantıda olmalıdır. Salam Elnur, buyurun, dinləyirik sizi. Salam Mehman, bəli. Ötən günkü kimi bugün də biz qəhrəmanlarımızla söhbət eləyəcəyik. Bütün tamaşaçılarımızı salamlayıram, bizim qonaqlarımız olan idmançılarımızı salamlayıram və sağ olsunlar ki, bizə bu zəfər günlərinin dadını belə deyək, yaşadılar və bu zəfərləri bizə yaşadılar və ümumiyyətlə onu deyim ki, birinci Avropa oyunlarında qazanılan medalların sayına görə bir daha bunu təkrar vurgulamaq istəyərdim ki, Azərbaycan milli komandası İlk yerdədir və bu bizim uğurumuzdur. Komandamızın aktivində 6 qızıl, 2 gümüş, 5 bürünc medal var və o medalların sayını artıran idmançılarımız indi bizimlə birlikdədir. Onlardan mən ilk olaraq güləşçilərimizdən Həsən Əliyevi təqdim eləmək istəyərdim. Həsən 3-cü yerə layiq görüldü, amma biz təbii ki, növbəti yarışlarda Həsəndən daha böyük uğurlar gözləyirik. Elvin Mürsəliyev qızıl medalçımız buradadır və nəhayət Azərbaycanda bir ilk olan triatlon yarışlarında bizə uğur qazandıran Rastislav Petsov bizimlə birlikdədir. Və mən hər üçünüzü salamlayıram. Həsən, sizdən başlayaq. Təbii ki, üçüncü yerdə medal idi və bu medal sayımızın artmasına səbəb oldu. Amma siz özünüz nəticələrdən necə, yəqin ki, razı qalmadınız və növbəti planlarınız nədən ibarətdir? Növbəti yarışlar hansıdır sizin üçün? Təbii ki, öz nəticələrdən razı qalmadım. Çünki birinciliyi üçüncüləşirdim. Yəni, çox əziyyətli məşqlər keçmişdi. Yəni, ciddi hazırlaşmışdıq öz ölkəmizdədir. Birinci yarışdı, yəni, birinci Avropa oyunlarıdır. Öz tamaşaçılarımız qarşısında çıxış edirdik. Yəni, istəyərdim birinci olum. Qismət beləymiş, yəni, üçüncü yer oldum. Qarşıda inşallah bizi dünya çempionatı gözləyir. Ondan sonra Braziliyada Avropa Olimpiya oyunlarıdır. Yəni, ciddi bir hazırlıq dönəmindəyik. Çünki məhsullar bu il gələnir. Çünki lisensiya yarışları var, sonra Olimpiya oyunlarıdır. Las Vegas'da səhv eləmirəmsə, lisensiyanı orada qazanasınız inşallah. İnşallah, qismət olsa, yəni məşqçilərimiz, federasiya rəhbərliyi məsləhət görsə, bizim güləşəsi olsaq, çalışacaq lisensiyalar qazanaq. 2012-də lisensiyalarımızın sayı neçə idisə, ondan daha da qat-qat artığını. Əslində, bir qədər əvvəl mən sizin məşqçinizlə də söhbət eləyəndə o bildirdi ki, sizdən, yəni gözləntilər böyükdür və növbəti, belə deyək, yarışmalarda, xüsusən də lisensiya xarakterli yarışda sizdən ümidlər çoxdur ki, yəni qələbə qazanasınız, lisensiya qazanasınız və Braziliyada ölkəmizin bayrağını yüksəklərə qaldırasınız. İnşallah, savaşacaq. Uğurlar sizə. Və Elvin Mürsəliyev, bizim qızıl oğlanlarımızdan biri də o siyahıya. Elvin, sizin də adınız əlavə olundu. Üzünüzdəki təbəssümü görmək xoşdur, çünki istədiyiniz nəticəyə nail olmuşsunuz və biləsiniz ki, bu təbəssümü hər kəsin üzündə yaratmışsınız. Buna görə mən həm öz adından, həm bütün azarkeşlər adından, həm yerlərimiz adından təşəkkür edirəm və sizin 8-də 1 final mərhələsində adlandınız və burada mərhələdə Rumuniyalı bir rəqibinizlə rastlaşdınız və onun kifayət qədər güclü olduğunu gördük, amma sizin daha üstün olduğunuz nəticədə finala adladınız və finalda bizi sevindirdiniz. Sizin təəssüratlarınız necədir? Təəssüratlarım bildiyiniz kimi ilk Avropa oyunlarıdır. İlk Avropa oyunları da bizim vətənimizdə keçirilirdi Azərbaycanda. Hər bir idmançının arzusu idi ki, ölkəsini layiqincə təmsil eləsin, onu bəslənə ümidlə doğrultsun. Şükürlər olsun ki, mən də əlimdən gələn elədiyim ümidlə doğrultdum. Finaldakı rəqibin Serbiyalı rəqibin idi, səhv eləmirəmsə. O da kifayət qədər güclü rəqib idi. Səhvləri nədə oldu və yaxud sənin üstün cəhətlərin nədə idi ki, finalda bizi bu cür qələbə ilə sevindirə bildin? Serbiya idmançı bildiyimiz kimi 23 yaşlılar arasında Avropa çempion olmuşdu bu il. Mənim orada əsas rəqib... Nemes Viktor. Bəli. Mənim orada əsas rəqiblərimdən Rus idmançısı idi. Mən də onunla 3-cü görüşdə görüşdüm, qalib gəldim. Ona qalib gələndən sonra özümdə inam oldu ki,
Mən qızıl medalı əldən verməyəcəm də. Mənim əsas rəqibim Rus idmançısıdır. Və sizin növbəti planlar nədən ibarətdir? Hansı hədəflər var, hansı növbəti yarışlar sizi gözləyir? Növbəti plan inşallah, Həsən dediyi kimi, bizdə 2 aydan sonra dünya çempionatıdır. Lisensiya xarakterlidir Braziliya Olimpiadasına. Qismətimizdə varsa, məşqlərimizi eləyəcəyik, məşqçilər, federasiya rəhbərliyi necə məsləhət görsələr, o cür nə də olacaq. Təbii ki, qismətlə yanaşı bu, eyni zamanda hər bir idmançının özündən də asılı olan bir məqamdır ki, yəni gərgin məşqlərin nəticəsidir. Hətta üçüncü yer qazanıb Həsən, amma buna heç də başqa cür baxmaq lazım deyil. Üçüncü yer də nəticədir və bu hansısa məşqlərin, hansısa gərgin bir əziyyətin nəticəsidir. Bəli. İnşallah biz də qabaqda 2016-cı ildə olimpiya oyunlardır Braziliyada. İnşallah biz də çalışacaq ki, lisensiya qazanaq. İyi, burada qazandığımız nəticəni inşallah Braziliyada da təkrarlayaq. Biz də ümid edirik ki, bu istəyinizə nail olasınız, bizi yenidən sevindirəcəksiniz. Və hörmətli tamaşaçılar, ilk dəfə olaraq Azərbaycan tarixində bir, idman tarixində bir ilk yaşandı. Dünən triatlon yarışlarında bu idman növünün tarixində ilk dəfə Azərbaycan idmançısı ən böyük uğura imza atdı və Rastislav Petsov bizi sevindirdi. O, üçüncü yerə, bürünc medala layiq görüldü. Amma bu, qısa müddətdə Azərbaycanda bu idman yarışlarının belə deyək, təşkili baş tutub. Bir il ərzində bu federasiya yaradılıb və ilk uğurumuz kimi Petsovun uğurunu biz hər zaman xatırlayacaq. Təəssüratlarınız necədir və yarış necə keçdi? Buyurun. Я очень доволен результатом. Вся подготовка была сконцентрирована на этих соревнованиях. То есть, ну, есть куда расти, еще есть впереди Рио. Будем отбираться, стараться завоевать медали там. Очень доволен результатом, в принципе, сейчас на данный момент. İdmançımız hazır ki, nəticədən razı olduğunu bildirir və bunun üçün kifayət qədər məşqlər, gərgin məşqlər arxada qaldığını bildirir. Təbii ki, istənilən uğurun arxasında mütləq bir zəhmət dayanır. Perspektiv necədir, yəni gələcəkdə bu yarışlar üçün? Perspektivi poyaxat v Rio. Səcəs əsnovnaya cəl budə atabratsa tuda, zavayvat licenziyo. Там будет видно, будем стараться там бороться за высокие места. Bütün idmançılarımız kimi bu yarış növündə olan idmançılarımızın da əsas hədəfi Braziliyada keçiriləcək olimpiya oyunlarıdır. Mən hər üçünüzə uğurlar arzulayıram və növbəti zəfər yürüşlərində görüşənə dək deyirəm. Meyman, hələlik idmançılarımızla söhbətimiz bu qədər. Sözü növbəti dəfə sizə ötürürəm. Və hörmətli televiziya tamaşaçıları, siz Lider TV-də birbaşa yayımda Milli Olimpiya Komitəsindən, Milli Olimpiya Komitəsi və Lider TV-nin birgə layihəsi olan Zəfər günlərinə baxırsınız.